Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizlərə Saray qəsəbəsində 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Bax bura bizim evimizin həyətidir, darvazasıdır. Rahat bir 3 dənə maşının yerləşən həyəti var. Evimiz cütdaşdır, altı daş kürsü üzərində tikilib, evin altı zirzəmidir. Bax belə bir evimizdir. Evin ümumi sahəsi 100 kvadratdır. İri evdir, çox böyük evdir. Bax, bura bizdə dəhliz. Evin bax burada birinci otaqdır. Buradakı ikinci otaqdır. Burada üçüncü otaq. Bütün metlaq hissələr hamısı istipoldan ibarətdir. Evimizin iri bir hamamla ayaq yolsudur. Bu da ki iri bir mətbəxdir. Bütöv istipoldur. Qazı, suyu, işığı hamısı var. Sənəd kupça qiyməti 57 min manatdır. Qaz, su, işıq hamısı var. Kombi sistemləri çəkilib. Kim alsa Allah xeyir versin.